Masazır ərazisindən qrupumuza Mansara İnzaliyyəsi işləri bağlı müraciət daxil olub. İndi hal-hazırda biz qalxırıq Mansara. İndi sizə buradakı iş prosedurları və istilik barədə məlumat verəcəyik. Həmkarımız orada ölçü işləri ilə məşğuldur. İndi onu tutub alacağım əlindən onu. Ama ver mənə. Deməli, cihazı aldıq əlimizə. İndi isə siz də bura görəcəksiniz ki, real. Bax, fikir verin. Bu dəqiqə metal örtükdə 44 dərəcə isti var. Aşağı döşəmiyə o qədər istilik vurub ki, 36 dərəcədə özünüz fikir verirsiniz. Baxın, indi digər tərəfdə dəmirə baxıram, 38 tərəfə. Bu tərəfə gün düşmür, ona görə de. Bir balaca. Adi daşın özünü ölçürəm. Daş görür nə qədər qızıb içəridir. Bax fikir verin. Görürsünüzsə bax ölçü cihazında özünüz müşahidə edirsiniz. İndi həmkarımız ev sahibi ilə orada məşvərət məsləhət edirlər. Mən də sizə burdakı damdakı istilik görür nə qədərdirsə bu arada məlumat verəcək. Siz inandırım ki bu dəqiqə bədənimdən su gedir. Yəni heç buraya 5-3 dəqiqə deyil çıxdığımız bədənimdən su gedir. Həqiqətən də yuxarı çox istidir, nəfəs almaq olmur. Hətta əlimi yaxınlaşdırıram. Bax fikir verin dəmirə. Dəmir adamın əlini yandırır. Yəni yaxınlaşdırmaq mümkün deyil. Hal-hazırda gördüyünüz kimi böyük bir kvadrat metri sahəsi olmayan bir mansardır. Hazırda izolyasiya olunacaq. Burdakı növbəti işlər haqqında sizə ətraflı məlumat verəcək. Məlum məsələdir ki, qeyri-standart mansardır.